23 yaşında gənc bir oğlan, deməli 5 ay öncə şüşə ilə əlini, bax biləyin, bax öz sətində belə bir kəsik olub və burada gördüyümüz kimi tenar bölgə deyirik buna. Bax burada atrofiya var, yəni əzələnin çökməsi var və bu onu göstərir ki, burada bir median sinir kəsilib və həmin nahiyə vurduğumuz zaman xəstədə tok qurma hissi olur və gördüyünüz kimi xəstə narahat olur. Və burada deməli eləyəcəyimiz şeylə tok qurma olduğuna görə düşünürük ki, burada bir nevronoma əmələ gəlib və buranı yenidən yaranı açacaq və sinirin o nevron olmamış hissəsini kəsib götürüb təzədən uzuza siniri inşallah bərpa eləyəcəyik və ondan sonra gördüyünüz oponens funksiyası pozulduğuna görə və burada 4-cü barmağın bükücü vətəri, səthi bükücü vətərini baş barmağa köçürəcək ki, bu oponens funksiyasını yerinə yetirə bilsin. Sinir kəsiləndə deyirlər ki, bunun geri dönməyi. Bax, nə dərəcədə düzgündür? Nə vaxt geri dönür, nə vaxt dönməz? Sinir kəsilməli olan adamlar deməli 20 yaşına qədər olanlarda geri dönmə faizi və kəsilən median sinirdirsə geri dönmə faizi daha yüksəkdir. O xəstəmizin də çox yaşı yoxdur, 23 yaşı var və düşünürəm ki, inşallah geri dönmə faizi bunda da yüksək olacaq Allahın günü. Amma bu tenar atrofi geri dönməz bir prosesdir. Heç vaxt geri dönməyəcək. Amma inşallah onu da biz vaxtda köçürməklə bax belə bir şeylər bərpa eləyərik inşallah düşünürəm ki. Və sonuç yaxşı olar, yaşı az olduğuna görə və təbii ki, siqaret çəkməsin. Yox, çəkəndə çəkəndə. Bir də üzr istəyirəm. Sizdə nə vaxt kəsilib, necə olub? Oktyabrın 16-cı. Oktyabrın 16-sında nə kəsib? Pəncərə vurub qırmışam. Pəncərəni vurmusunuz, o da düşüb qolunuzun üstə. Əməliyyat olunmusunuz? Bəli, olmuşam. Bəs nə demişlər əməliyyat olunanda geri dönməyi ilə bağlı? Onunla bağlı heç nə demədilər. Tamam, başqa Sinirlərin bərpa olmağını gözləyirdilər. Onun üçün bunu bükməli. Bu qədər işləyir. Tamam. Hə, şüşəyə belə deyim də vurmusunuz, həmən şüşədə düşüb sizin qolunuzu kəsib. Bəli. Bax indi hal-hazırda doktordan əlavə sizdə bax hal-hazırda şikayət nədir əlinizdə? Sizi nə narahat edir? Bir dənə onu qısa ol. Mən heç nə, bir dənə əlimi doktoru düzəltsin istiyor. Yəni narahatçılıq, ağrı, hərəkətin olmamağı. Soyuq olanda bu iki barmağım göyərir. Buradan zoğ gedir, bu iki barmağım göyərir. Başqa ağrıda da olmur. Ağır şey heç nə götürə bilmirəm də. Hə, bax neçə yaşınız var? 23 yaşım var. İnşallah Allahın izni ilə uğurlu olar. Çox Sağ ol.